Saatlar ayın Dədə Qorqud kəndinin Dədə Uşaq Bağçası da acaba. Baxın Uşaq Bağçasının fiqurasına. Bu sözü qədər Uşaq Bağçasının ayaq yolu və körpələr bura gəlirlər. Heç bir dezinfeksiya işi yoxdur. Bu Uşaq Bağçasının qazanxanasıdır. Baxın zəhmət döysək. Körpələrə burada qida mənbəyə bərpa edilir, tikilir. Saatlar ayın İcra Hakimiyyəti Siracəddin Cabbarovun başçılıq etdiyi baba Dədə Qorqud kəndinin Dədə Qorqud kəndinin baba Uşaq Bağçasının qazanxanasıdır, baxın zəhmət döysək. Uşaq bağçasının tələbələr, körpə uşaqlar bax bura ayaq yoluna gedirlər bu qazanxananın içində, baxın. Baxın baba, ərazisinə baxın, uşaq bağçasına baba, qazanxanadır, baxın. Baxın qazanxananın içəri nahiyəsidir, baxın. Hansı zamanı yaşayırıq ki, Siracəddin Cabbarı, Siracəddin Cabbar, Satran İzrabatçı var, bizim körpələrimiz ilə bu gündə yaşadır, baxın. Baba, baxın. Baba, baxın, baba, qazanxanaya baxırsan burada. Baba, Siracəddin belə demir, burada yemək pişirir, yomun içində yemək pişirir, baba. Bu görünüşünü çəkirəm, baxın zəhmət desə, Azərbaycan xalqı, baxın ki, bizim Satran Dədə Qorqud kəndinin körpələri evi bab elədir. Körpələr belə yerdə sağlamlıq tapa bilər. Baxın, zəhmət dözsə, görüntü nə qıqdan. Zəhmət dözsə, bir daha baxın. Bax, Saatlı rayonu Dədə Qorqud kəndinin körpə uşaqlar üçün uşaq bağçası gedirlər. Burada körpələr evidir, baxın. Bax, bu vidlərdir, bax, belə baxımsızlıqdır, bax. Xahiş edirəm, Azərbaycan xalqı, baxın, ay cənab prezident İlham Əliyev, buna baxın, görün sizin ayırdığınız vəsaiti Siracəddin Cabbarov necə yer, necə milləti nüflis günlə yaşadır, körpələrdən qısası çıxır bu, baxın, baxın səndənə, uşaq bağçası belə bitdir, baxın. Xahiş edirəm, uşaq bağçasının içərisində baxın, bizim körpələr belə yerdə var, təlim tərbiyələr, baxın. Saatlı rayonu Dədə Qorqud kəndinin uşaq bağçası belədir, baxın. Baxın, zəhmət dözə, xahiş edirəm, baxın. Siracəddin bunların hamısına göz yumur, baxın. Bax, Siracəddin bunların hamısına göz yumur, baxın. Baxın, uşaq bağçasının ərazisidir, baxın. Çol, köz, iğrənçi vəziyyətləri, baxın. Uşaq bağçasının içərisində, baxın. Baba, işıqlar yox, bir şey yox. Körpələr bax, burada tərbiyələr, baxın. Bax, pəncərələri çıxarıb satıblar yerindən, baxın. Bax, pəncərələri çıxarıb satıblar, baxın. Saatlarla Dədə Qorqud kəndinin uşaq bağçasıdır, baxın zəhmət dözə. Körpələrin çinmək üçün bura, uşaq, bura körp... Baxın, zəhmət döysə, baxın. Zəhmət döysə, baxın, baba, hamama baxın, hamamdır. Bax, uşaq bağçasının Dədə Qorqud kəndi uşaq bağçasının həm hamamıdır, həm də ayaq yoldur. Baxın, ümumtazlarımızın bir dirəyə, baxın. Burada körpələr necə ayaq yoluna gedə bilər, baxın zəhmət görsə. Sovet hakimiyyətindən qalma ayaq yoldu uşaq bağçasının, baxın. Gör, nə vidlədir, baxın, hamamımıza, baxın, ümumtazlara, baxın. Hörmətli cənab prezident, hörmətli Azərbaycan Respublikasının milləti, sevin insanları, Saatlı rayon Dədə Qorqud kəndinin xəstəxanası, köhnə adı bura Bayramovka kəndi olmuşdur. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi Saatlı rayon Namiq müəllimi, Namiq Mirişovun adına Bayramovka kənd xəstəxanasını bab çəkirəm sizə göstərəm indi. Onun adı şəhidimizin adını daşıyır. Bu xəstəxananın ümumi görünüşüdür, baxın zəhmət dözə. Zəhmət dözə, baxın. Pəncərələr yerindən yoxdur, satılmışdır xəstəxananın. Xarabalı xalqına çevrilmişdir, baxın. Şəh
işığı yox, çılçıray yox, pəncərələr satılıb hamısı. Gördüyünüz kimi xəstəxananın pəncərələri hamısı baş şüşələri satılmışdı. İçəri isə palatalar bərbad vəziyyətləri. Ümummilli liderimiz Heydər Əliyev cənablarının Satılanyon, Dədə Qorqud kəndinin və Heydərabad kəndinin qoyub getdiyi bu xəstəxananın mirasını Satılan icrabacı Sıraqəddin Cabbarov tərəfdən və kəndin bələdiyyə sədri Rəşidov Nazim Sahibov tərəfdən Xarabalı xanlığa çevrilmişdi. Baxın əzizlərimiz. Əzizlərimiz gördüyümüz qarda kol bitkisi baxın xəstəxananın içərisinə girir. Baxın, pəncərədən çəkəcəm, mən kolu yaxınlaşdırdım, baxın. Kolluğa baxın sən Allah. Xəstəxananın kolluğuna baxın. Baxın zəhmət bizə, baba, kolluğa baxın, baba, baba. Pəncərələrin şüşəsinə baxın, bax, yoxdur, bax, görürsünüz. Baba, yoxdur, satılıb hamısı, baxın. Kolu bax, içəri girir, bax. Bax, cənab prezident, xahiş edirəm, baxın, buna zəhmət görsək. Bax, bu qaydara şüşələri satıblar, xarabalığa çevirirlər xəstəxananı. Axın zəhmət döysə, bax. Cənab prezident, bu xəstəxananın hamamıdır, baxın zəhmət döysə hamama. Xəstəxananın hamamını baxın zəhmət döysə. Burada hansı şəffaflıqdan söhbət gedər. Heydər Əliyevin Dədə Qorqud kəndi və Heydərabad kəndində vətəndaş üçün qoyub getdiyim mirası necə bilər, dağıda bilər? Zəhmət döysə, baxın cənab prezident. Baxın, xəstəxananın bələdiyyəsidir, bu günə qoyub, buna baxın. Kolluğa baxın, pəncərə yoxdur. Xəstəxananın arxasının kolluğuna baxın siz.